Gəncə hadisələri ilə bağlı axtarışa verilən Rəşad Böyükkişiyev haqqında məlumat var. Qafqaz Info xəbər verir ki, Respublika Baş Prokurorluğu, Daxili İşlər Nazirliyinin və Dövlət Təhlükəsizliyi Xidmətinin birgəyə yaydığı məlumata görə, polis əməkdaşlarını qətlə yetirməkdə şübhəli bilinən Rəşad Böyükkişiyevin Şəmkir rayonunun Moranlı kəndindəki gizləndiyi yer müəyyən edilib və tutulması üçün iyulun 13-də səhər saatlarında keçirilən əməliyyat zamanı silahlı müqavimət göstərdiyindən o yerində məhv edilib. Gəncədə asayişin pozulmasının qarşısı alınarkən polis əməkdaşlarına ilk hücum edənlərdən biri Samir İbrahimovun da gizləndiyi yer müəyyən edilib və keçirilmiş əməliyyat tədbirləri ilə yaxalanıb. Bütövlükdə qeyd olunan cinayətin fəal iştirakçılarından 11 nəfərin tutulması təmin olunub.